Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Avqustun 18-ci saat 10:20-də Ermənistan Silahlı Qüvvələrinin bölmələri İstusu yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun İstusu yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, ordumuzun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Bundan başqa saat 11:55-dən 12:15-ədək Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri Azərbaycan ordusunun Xəzəvənd və Füzuli rayonları istiqamətlərində yerləşən mövqelərinin qarşısında öz mövqelərini gücləndirmək məqsədi ilə yerdəyişmə etməyə cəhd göstəriblər. Qanunsuz yerdəyişmənin qarşısını almaq məqsədi ilə bölmələrimiz tərəfindən zəruri tədbirlər görülüb.